Geceniz xeyir, İTV Xəbər efirdədir, studiyada Ceyhun Əlidir. Azərbaycanın baş prokuroru Kamran Bayramoğlu Əliyevə birinci dərəcəli dövlət ədliyyə müşaviri Ali Xüsusi rütbəsi verilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamları ilə General-Leytenant Kərim Tofiqoğlu Vəliyevə General-Polkovnik, General-Mayor Ənvər Zəkəriyoğlu Əfəndiyevə isə General-Leytenant Ali Hərbi rütbələri verilib. Azərbaycan təsviri sənətinin inkişafında və təbliğində uzun müddətli səmərəli fəaliyyətinə görə Fərhad Qurbanoğlu Xəlilov isə birinci dərəcəli əmək ordeni ilə təltif edilib. Prezident İlham Əliyev Azərbaycan vətəndaşlarının 2022-ci il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları isə 2022-ci il yanvarın 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Noyabrın 26-sında Soçidə rəsmi Moskvanın vasitəçiliyi ilə Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşü keçiriləcək. Bu barədə məlumatı Rusiya prezidentinin rəsmi saytı olan Kremlin.ru yayıb. Qeyd edilir ki, 10 noyabr üçtərəfli bəyanatının il dönümünə əsr olunan görüşdə Qarabağda dinç həyatın qurulması və sabitliyin gücləndirilməsi üzrə gələcək addımlar müəyyənləşdiriləcək, ticari, iqtisadi və nəqliyyat əlaqələrinin bərpası və inkişafı məsələsinə xüsusi diqqət yetiriləcək. Ermənistanın başnaziri Nikol Paşinyanın əleyhdarları paytaxt İrəvanın Respublika meydanında etiraz aksiyası keçirib. Onlar Azərbaycanla sərhədlərin delimitasiyası və demarkasiyasına qarşı çıxır, imzalanması nəzərdə tutulan sənədlərin açıqlanmasını tələb edirlər. İrəvanın mərkəzində yürüyüş edən etirazçılar Paşinyana vaxt vermək qərarına gəlib. Şəhərin bəzi küçə və prospektlərində aksiyalar səbəbindən avtomobillərin hərəkətində problem yaranıb. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev Qətərin Doha şəhərində səfəri çərçivəsində Əl-Cəzirə Mübaşir telekanalına müsahibə verib. Müsahibə zamanı Fərid Şəfiyev Azərbaycanın öz ərazilərini işğaldan azad etmək üçün keçdiyi yol Ermənistanla Azərbaycan arasında mövcud olmuş münaqişənin sülh yolu ilə həlli prosesinin dalana dirənməsi və müharibənin başlanması barədə məlumat verib. حققنا فوزا كبيرا في الحرب العام الماضي على مدى الحصيلة النهائية. Keçən müharibədə böyük qələbə qazandıq. 30 il ərzində Dağlıq Qarabağ işğal altındaydı. Ermənistan İslam irsimizi məhv etdi. Biz beynəlxalq ictimaiyyətlə bu münaqişənin sülh yolu ilə həlli üçün çalışırdıq. Lakin Ermənistan 2009-cu ildəki təkliflə razılaşmadı. Ona görə də hadisələr keçən il baş vermiş müharibə ilə nəticələndi. Türkiyə və digər ölkələrin siyasi dəstəyini aldıq. Lakin qələbəni qazanan Azərbaycan ordusudur. Nizami Kino Mərkəzində 12-ci Beynəlxalq Qısa Filmlər Festivalının bağlanış mükafatlandırma mərasimi keçirilib. Mədəniyyət Nazirliyinin təşkilatı dəstəyi ilə keçirilən mərasimdə festivalın beynəlxalq və yerli müsabiqələri üzrə qaliblər müəyyənləşib. Yerli müsabiqədə ən yaxşı bədii film, ən yaxşı sənədli film, ən yaxşı animasiya filmi, ən yaxşı sosial çarx nominasiyaları üzrə qaliblər mükafatlandırılıb. Qaliblərə bu il festivalın əsas mükafatı olan Qızıl Nar heykəlciyi yeni dizaynda təqdim olunub. Beynəlxalq müsabiqədə yarışan filmləri tanınmış mədəniyyət işçiləri qiymətləndiriblər. Yeri gəlmişkən Cavid Səmədovun anasıdır. Hazırda Cavidin adından mükafatı da alır. 3 gün hazırlaşmışıq çəkilişə. Sonra da cəmi 2 günə çəkmişdik onu. Film qısa metrajlıdır. 5 dəqiqəlik filmdir. Mənim ailəm sənədli filmin rejissoruyam. Filmin çəkilişlərini təqribən 4 ay çəkmişik. Və film bir qadının həyatından, onun çətin, keçməkeşli, amma sonda uğurlu həyatından bəhs edir. Filmin qəhrəmanı Füzuli rayonundan məcburi köçkündür və məcburi köçkündükdən bu yana onun çox çətin həyatı başlayır. İstər təhsildə, istər şəxsi həyatda, öz istər valideynini onun gözünün qarşısında öldürürlər. Amma buna baxmayaraq o, bugün Azərbaycanın özü öz ayaqları üzərində dura bilən və bu sahədə uğur qazanmağa can atan şirniyyatçılarından biridir. Mənə görə ideya, mövzu maraqlılığı, mövzu seçimi və bunu hansı kino dili üsulu ilə ərsəyə gətirmək məqamları daha çox nəzərimdə idi.
Ve sonunda ülke ərazisində havanın temperaturu 10 dereceye dek aşağı inecek. Prognozlar bürosunun məlumatına göre noyabrın 24-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin geceye doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. İTV xəbəri təqdim etdik. Gecəniz xeyirə qalsın.